Türkoğlu Ulu Türkem. Ehrimenler karşısında sanma çökem, boyun bükkem. Bir geçki kalsan bile, cuman etme yalgız tekem. Andı içirem Tebrizimin güneş boyda mezarına. Dünen solan, bugün bir de çiçek diyen gözlerine. Andı içirem Kocalının kanadılmış yollarına. Yarpağında insan kanı hınalanmış kollarına. Daş gemirip kum yiyecek, yurduma göz diken yağı. Ucal, yüksel, ol der yurdu. Sen ey hakkın, al bayrağı. Yaşa ey şanlı vətən, İgid ərənlərinə hər zaman güvən. Uğrunda canından keçən, oğulları varsa yaşa yar vətən. Uğrunda canından keçən, oğulları varsa yaşa yar vətən. Qələbə, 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 bu səsə da yayılsın hər tərəfə. Ordumuz qəhrəman, öndə Ali baş komandan. Ayqırır əskərlər qələbə. Ordumuz qəhrəman, öndə Ali baş komandan. Ayqırır əskərlər qələbə. Haq yoludur daim yolumuz, azad olubdu doğma yurdumuz. Güvənimiz, qürurumuz, yaşasın qəhrəman ordumuz. Güvənimiz, qürurumuz, yaşasın qəhrəman şanlı ordumuz. Qələbə, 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 bu səsə da yayılsın hər tərəfə. Ordumuz qəhrəman, öndə Ali baş komandan. Ayqırır əskərlər qələbə. Ordumuz qəhrəman, öndə Ali baş komandan. Qələbə, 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 bu səsə da yayılsın hər tərəfə. Ordumuz qəhrəman, öndə Ali baş komandan. Ayqırır əskərlər qələbə. Ordumuz qəhrəman, öndə Ali baş komandan. Ayqırır əskərlər qələbə. Ayqırır əskərlər qələbə, hayqırır əskərlər qələbə. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik, inanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik, təsəvvür edə bilməliyik.
xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Və şəhərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Salam, hörmətli şəhid ailələri, qazilər, kollec rəhbərliyi və əziz qonaqlar. Bugün Azərbaycan Tələbə Gənclər Təşkilatlar İttifaqının Sumqayıt Dövlət Texnik Kollecinin filialı olaraq Qələbə adlı Zəfər konsertinə xoş gəlmişsiniz. Azərbaycan Tələbə Gənclər Təşkilatlar İttifaqı tərəfindən Zəfər həftəsi elan olunaraq Sumqayıt Dövlət Texnik Kollecidə bu prosesdə cəlb olunmuşdur. Biz də Tələbə Gənclər Təşkilatı olaraq bir çox layihələr həyata keçirmişik. Bu layihələrimizdən biri Qələbə Zəfər konsertidir. Bir çox layihələr keçirmişik və bugünkü layihədə bizimlə olduğunuz üçün sizə çox təşəkkür edirik və ən başda kollec rəhbərliyinə, müəllimlərimizə və müəllimlərimizə minnətdarıq və təşəkkür edirik. Bir daha xoş gəlmişsiniz. Salam olsun qalib ölkənin qalib xalqına. Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqının 100 min proqramı çərçivəsində Sumqayıt Dövlət Universitetinin nəzdində Sumqayıt Dövlət Texniki Kollecinin Tələbə Gənclər Təşkilatının Zəfər gününə həsr olunmuş Qələbə adlı ədəbi bədii gecəsinə xoş gəlmişsiniz. Nəzərinizə çatdırıram ki, bugünkü tədbirimizdə şəhid anaları və qazilərimiz iştirak edir. Şəhid analarımızın qarşısında baş əyirik. Çıxış üçün sözü kollecimizin direktoru Mədəd xanım Pirgülüyə verməyəcək. Salam əziz tələbələr, salam əziz şəhid anaları. Artıq biz Zəfər bayramı ərəfəsini yaşamaqdayıq. Azərbaycan xalqının milli azadlığı uğrunda şəhid olan 1-ci, 2-ci Qarabağ müharibəsi şəhidlərinin, ümumiyyətlə Azərbaycanın azadlığı uğrunda şəhid olan bütün Azərbaycan vətəndaşlarına ruhunu bir dəqiqəlik sükutla yad edir. Thank you.
Əziz tələbələr, Azərbaycanın 30 ildən artıq işğal altında qalan tələbələr torpaqlarını bizim gənclərimiz, bizim gənclərimizin gücü, qanı, canı bahasına azad edildi. Eyni zamanda bizim Ali Baş Komandan Cənab İlham Əliyevin dəmir yumruğu ətrafında xalq iqtidar birliyi və prezidentimizin gücün siyasəti qalib gəldi. Mən sözü sizin vaxtınızı çox almaq istəmirəm. Bir daha qarşıdan gələn bayram münasibəti ilə bütün hamımızı səmimi qəlbdən təbrik edirəm və inanıram ki, Azərbaycan gəncliyi, gənclərimiz Azərbaycanın daim çiçəklənməsi uğrunda öz güclərini əsirgəməyəcəklər və Ali Başkomandanın ətrafında həmişə vahid yumruq şəklində birləşəcəklər. Bayramınız mübarək olsun, əziz uşaqlar. Sentyabr 2020-ci il tarixində Ermənistan Silahlı Qüvvələrinin cəfəboyu geniş miqyaslı təxribat törətməsinə cavab olaraq Azərbaycan ordusu Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatına başladı. 44 gün davam edən vətən müharibəsi, 30 illik işğala son qoyulması və ərazi bütövlüyümüzün bərpası ilə nəticələndi. Müzəffər Ali Baş Komandan, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin siyasəti, müzəffər ordumuzun qəhrəmanlığı ilə qazanılmış möhtəşəm zəfər tariximizə qızıl hərflərlə yazıldı. Dəmir yumruq əməliyyatı 44 gün qazanılan şanlı zəfərimizdir. Vətən müharibəsində qələbə xalqımızın iki dövladlarının qanı, canı bahasına qazanılır. Qeyd edək ki, Cənab İlham Əliyevin sərəncamı ilə hər il 27 sentyabr tarixində şəhidlərimizin əziz xatirəsinə anım günü keçirilir. Müharibələrdə böyük qələbələrin əsasına duran ən başlıca amil xalq, dövlət, ordu birliyinin sarsılmaz vəhdətinin təmin olunmasıdır. İkinci Qarabağ müharibəsi dünya Azərbaycanlılarının birliyinin sarsılmazlığını, xalqımızın vətən torpaqlarının azad edilməsi naminə birləşdiyini nümayiş etdirdi. Dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar, habelə Azərbaycanın haqq işinə dəstək verən digər xalqların nümayəndələri erməni lobisinin apardığı çirkin kampaniyalara qarşı daha da möhkəmləndi. Azərbaycanın bütün vətəndaşları etnik, sosial, dini baxımdan bütövlük nümayiş etdirdi. Ön və arxa cəbhədə mükəmməl birlik yarandı. Azərbaycan ordusunun sentyabrın 27-sində Qarabağda başladığı uğurlu əks hücum əməliyyatı nəticəsində noyabrın 9-una dək ümumilikdə 5 şəhər, 4 qəsəbə və 286 kənd işğaldan azad edildi. Bu, dünyanın müasir hərb tarixində misli görülməmiş uğurlu hərbi əməliyyat idi. Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev xalqımızın 30 ilə yaxın həsrətlə gözlədiyi bu şad xəbəri Azərbaycan vətəndaşlarına noyabrın 8-də sübh tezdən şəhidlər xiyabanından çatdırdı. Böyük fəxarət və qürur hissələ bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. 28 il yarım işğal altında olan Şuşa azad. Şuşa azaddır. Biz Şuşaya qayıtmışıq. Biz bu tarixi qələbəni qazandıq. 2020-ci il noyabr 8-də Azərbaycan tarixində əbədi tarix kimi yaşayır. Bu bizim şanlı qələbəmizin, zəfərimizin rəmzidir. Noyabr 2009-cu il tarixində Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin imzaladığı sərəncamla hər il noyabrın 9-u ölkədə Dövlət Bayrağı günü kimi qeyd edilir. Bayraq millətimizin, dövlətimizin şərəf və ləyaqətinin ifadəsidir. Azərbaycan xalqının milli düşüncəsində bayrağa xüsusi münasibət tarix boyu özünü qabarıq göstərib, bayraq xalqımızın milli mövcudluq nişanını sayılır. Bugün hər bir Azərbaycanlı dövlət bayrağına böyük hörmət və ehtiramla yanaşır. Bugün Azərbaycanın dövlət bayrağı ölkəmizin bütün ərazisində qürurla dalğalanır.
Güclü siyaset nəticəsində Azərbaycan əskəri bayrağımızı 28 il həsrətində olduğumuz Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı, Laçın, Xankəndi, Şuşa şəhərlərində ucaltdı. Üçrəngli bayrağımız müstəqil Azərbaycanın simvolu, xalqımızın qürur mənbəyidir. Bayraq şehri. Çıxış edir 550-923 sayılı qrup tələbəsi Səfərov Elzad. Üstündəki qandır, torpaq, uğrunda ölən varsa vətəndir. Gətirin, gətirin mənim müqəddəs bayrağımı. Gətirin rənglərini şəhidlərimin qanından, canından olan bayrağımı. Gətirin mənim azadlığımı, gətirin mənim müstəqilliyimi. Bayraq bizim üçün namus deməkdir. Bayraq bizim üçün şərəf deməkdir. Bayraq bizim üçün mənlik deməkdir. Ey mavi göylərin al mavi yaşıl süsü. Bazımın gərinliyi, şəhidimin son örtüsü, ışıl ışıl, dağa dağa bayrağım. Sənin dastanını oxudum, sənin dastanını yazacağım. Sənin salınamadığını son quşun, yuvasını dağıtacağım. Sənə mənim gözümdə baxmayanın, məzarını qazacağım. Bizi qara dağlara götürdüyü gün qızılın da sindir. Dağlardan çöldərə düşdüyümüz gün çöldərə sığındır. Ey şimdi sürcün rüzgarda dalgalı, barışın göyərtini müharibə qartalı, yüksək kirlərdə açan çiçəyim. Tarixim, şərəfim, şeirim, hər şeyim. Sənin altında doğuldum, sənin altında öləcəyim. Yer üzündə yer bəyəm. Hara düşürmək istəyirsə, söylə, söylə sonra evdir ki. Bırakınız, şey edeyim. Düşünəyim, oxşayayım, küsəyim, rüz boyalı, üç mənalı bayrağı. Mələklərin qanadım üzərinə köldə salan, nəymiş baman Allah, o durdumun yarpağı. Göy yarpaqlı, altıda şirasın otlar çapasını. Hayır, hayır, istəyirsə olur, altıda yerə taplanır. Fəqət bizim bayrağımız, biz onları pek seviyor. Yıldızlardan, hilaldan da yüksəklərdə fırlanır. Çölcəsində ay əyli bir cəzəri tutmada Tutaşaraq sevdiyilə yüksəklər tutmada Şu görünüş bir anamın şəfqətinə oxşuyur Üçüncü söz zövqlərimi, rizlanını oxşuyur Şu ay, yıldız, boyaların qurultuva ne demək? Biz də böylə söyləmək Göyün oğulda qalmış büyütüş nişanı, büyütüş oğlu olmalı, yaşıl boya, İslandığı sarsı mənimanı ürəklərə dolmalı. Şu al boya, azadlığın, əsəddüdün fərmanı, mədəniyyət bulmalı. Səkciz ucu şığıldı da, səkciz həllə oydurdu.
əsarəti gələsində Hüsab bülmüş bir quş kimi səhərlərə tutmuşdur. Şu hilal da düz bilgisi, düzgün sevgi nişanı yurdumuzu tutmuşdur. Azərbaycanın poeziya musiqi beşiği olan Qarabağ, Azərbaycanlı əzəli, ədəbi torpağı ayrılmaz tərkib hissəsidir. Əsrarəngiz təbiəti, zəngin mənəvi və mədəni adət-ənənələri olan diyardır. Qarabağ bir çox görkəmli Azərbaycan alimlərinin, yazıçılarının, şairlərinin, rəssam və musiqiçilərin vətənidir. Cənnətim Qarabağ, çıxış edir 119-20 saylı qrup tələbəsi Lətfə Salahova. Thank you.
Azərbaycanın simvolu milli rəqsi. Çıxış edir Sumqayıt Dövlət Texnik Kollecinin rəqs qrupu. Azərbaycan dövləti 44 gün ərzində dünyaya səs salaraq bütün gücünü göstərdi. O güc ki, heç bir beynəlxalq təşkilat tərəfindən, heç bir bəyana, danışıqlar nəticəsində həll yolunu tapa bilməyən bu gerçəklər 44 günün tamamında öz həqiqətlərini dünya birliyinə hayqırdı. Torpaqlarımızdan ayrı qaldığımız 30 ilin niskili, ağrısı, acısı vulkan olub 44 gündə püskürdü. Və bu vulkandan çıxan od alov düşməni yandırdı. İkinci Qarabağ müharibəsi zamanı Sumqayıt Dövlət Universitetinin nəzdində Sumqayıt Dövlət Texniki Kollecinin də tələbələri döyüş meydanında olmuş və 5 məzun tələbəsi şəhidlik zirvəsinə ucalmışdır. Mahmudlu Babək, Hüseynov Elçin, Umudlu Elmir, Verdiyev Natiq, Nuriyev Salih. Onların tip sağlığında bütün şəhidlərimizə Allah rəhmət eləsin. Sumqayıt Dövlət Universitetinin nəzdində Sumqayıt Dövlət Texnik Kollecinin tələbələri tərəfindən məzun şəhidlərimizin əziz xatirəsinə hazırlanmış kompozisiya qarşınızdadır. 44 gün marşı. Çıxış edir 530B 922 sayılı qrup tələbəsi Kərimli Səkinə. Qardaşları hər birinin qisasını alır.
heç bir əskəri Milletin vətən yarası sağlamadı Cənnətin qapısından batır şəhidlərin Tarixə yazıldı bugün qərərən sənin Unutmadık heç bir zaman heç bir əskəri Milletin vətən yarası sağlamadı Cənnətin qapısından batır şəhidlərin Tarixə yazıldı bugün qərərən sənin Şuşa məscidində gəlir əzanın səsi Bu haqq yoludu, haqq savaşı, haqqdı zirvəsi Azad olun canın vətən sındır qəfəsi Allah bizi qismət etdi zəfər xəbəri Hər evdə intizar dolu qəlbin harayı Qarabağından olsun, vursun ürəyin Bu xalqıma hədiyədir Allahın payı Tarifə yazıldı bu gün qələbən sənin Unutmayın hiçbir zaman hiçbir əskəri Milletin vətən yarası savalı vardır Cennetin kapısından bakır şəhidləri Tarixə yazıldı bu gün qələbən sənin Unutmayın hiçbir zaman hiçbir əskəri Milletin vətən yarası savalı vardır Cennetin kapısından bakır şəhidləri Tarixə yazıldı bu gün qələbən sənin Əziz Şuşa, sən azadsan Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni diçəldəcək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Tarixə yazıldı bu gün qələbən sənin, unutmadık heç bir zaman heç bir əskəri. Milletin vətən yarası savalı batı, cənnətin qapısından batı şəhidləri. Tarixə yazıldı bu gün qələbən sənin, unutmadık heç bir zaman heç bir əskəri. Milletin vətən yarası savalı batı, cənnətin qapısından batı şəhidləri. Tarixə yazıldı bu gün qələbən sənin. Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq bildirirəm ki, Cəbrayıl rayonu artıq işğaldan azad edilmişdir. Azərbaycan Respublikasının üçrəngli bayrağı artıq burada dalgalanır. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Məruzə etdi Nuriyev Salih. Buradan bütün Azərbaycan xalqına səslənirəm. Füzuli şəhəri işğaldan azad olunmuşdur. Və Azərbaycan Respublikasının üçrəngli bayrağı Füzuli səmalarında dalgalanır. Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Məruzə etdi Hüseynov Elçin. Buradan əziz xalqıma səslənirəm. Səbirsizliklə gözlədiyimiz Dəncəla şəhəri işğaldan azad olunmuşdur. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Məruzə etdi Verdiyev Natiq. Cənab Ali Başkomandan, əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində üçrəngli bayrağımız dalğalanır. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Mərzə etdi Umudlu Elmi. Cənab Ali Başkomandan, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edilmişdir. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Mərzə etdi şəhid Mahmudlu Babək. Qarabağ Azərbaycandır. Noyabrın 8-də 28 il yarım həsrətdən sonra Azərbaycan xalqı üçün böyük əhəmiyyət kəsb edən və rəmzi məna daşıyan Şuşa şəhəri işğaldan azad edilmişdir. Qarabağın tacı olan Şuşa şəhərinin azad edilməsi dünya hərb tarixinə düşəcək unikal hərbi əməliyyatlardan olmuşdur. Azərbaycanın hərb sahəsində qazandığı qələbələr, xüsusilə Şuşanın düşmən işğalından qurtarılması, müharibənin taleyində həlledici rol oynamışdır. Bütün bunlar Ermənistanın öz məğlubiyyətini etiraf etməsi ilə nəticələndi. Eşq olsun Azərbaycan ordusuna!
Məsələmə bildirəksiniz. Çıxış edib 515-920 saylı qrup tələbəsi Süheylə Zəhra və 552-923 saylı qrup tələbəsi Həsənov Şamu. Şanan dağları, çıxış edib 119-20 saylı qrup tələbəsi Lətfə Salahova. Yeah.
Sözleri kalecimizin direktörü Metanet Hanım Pirguliyeva'ya, musikisi Perviz Mahmudova ait Senin Eserin Mahmusu. Çıxış edir 579-21 sayılı qrup tələbəsi Mirzəyeva Nərmin. Təyinatlı qüvvələrin ehtiyatda olan giziri 2015-2016-cı illərdə Tovuz istiqamətinə düşmənə ağır itkilər verən snayfer tayımının komandiri Qədirov Pünhan Naviqoğlu və Sumqayıt Dövlət Üniversitetinin əzində Sumqayıt Dövlət Teknik Kollecinin Vətənpərvərlik Klubunun birgə təşkilatçılığı ilə hazırlanmış hərbi göstəri qarşınızda. Get
Bütün tədbir iştirakçılarını salamlayıram. Başda kollec rəhbəri olmaqla bütün müəllim heyətinə, tələbə heyətinə çox təşəkkür edirəm ki, bu tədbirdən belə alınmasında iştirak etdik. Şəhid analarının hamısının qarşısında baş əyirik. Əllərindən öpürük. Məktəb rəhbərliyi icazə verseydi, bizim təşkilatçı xanımlar var ki, bizə dəstək olan. Onlara bizim bir çizici ərdiyəmin çox. İcazə versək. Günay xanım, Nərmin xanım, Nilofər xanım. Bilin ki, Azərbaycanın gəncliyi həmişə var, olacaq, bundan sonra da olacaq. Əvvəl hamı salamlayıram. Müəllim kollektivinə öz təşəkkürümü bildirirəm. Sizlər var olun ki, belə tələbələr yetişdirirsiniz. Tamamı qardaş, yanıma gələrdin zəhmət olmasa. Bu təşkilatçılığı, yəni mənə öncədən deyən tamamı qardaşım oldu. Mən sənə vadinənin qarşısına başa edirəm. Şəhid anları, sizin qarşınıza başa edirəm. Mən sizdən üzr istəyirəm, şəhid ola bilməmişəm. Mən şagirdlərdən bir ricam var, xahişim var. Çox xahiş eləyirəm. Şəhidlərimizi ilində, mövludunda yox. Həmişə yad eləyək. Hər dəqiqə yad eləyək. Onların heç nəyə ehtiyacı yoxdur. Onların sadəcə bir qapı döyüntüsü ehtiyacı var. Valla siz oraya geçsəz, onların, necə deyim, sevindirə bilərsiniz. Biz onlara nə qədər təsəlli versək, alınmır. Çünki öz gözünüzün qabağına gətirin, öz analarımızı gözünüzün qabağına gətirin. Bizlər tabutda bükülüb gedərik, analarımız nələr çəkər. Və bir söz də deyim ki, şəhidi heç vaxt bəzəməyək. Şəhid elə ana bətindən şəhiddir. Uşaqlar bir şeyi unutmayın, diqqətimizdə saxlayın ki, yerin altında sərvət neft deyil. Yerin altında sərvət mənim şəhid qardaşlarımdır. Yerin üstündə sərvət mənim döyüşən qardaşlarımdır, şəhid ailələridir. Bunları heç vaxt unutmayın. Azərbaycanı Azərbaycan eləyən, elə vaxt olub dərsindən iki alıb qaçan, torpağa qoyub qaçmayan mənim şəhid qardaşlarımdır. Və bir daha siz öz mindatlarını bildirirəm. Burada olan uşaqların, valideynlərin də qarşısında başa eləm ki, sizlərə halal olsun ki, valideynlərinizin başınıza eləyirsiniz. Dərslərinizə həmişə yaxşı oxuyun və fərasətli olun. Bir də sizə bir tövsiyəm var ki, çalışın bədən dili kitabını da oxuyun. Kimin yalan, kimin doğru olduğunu simasından tutarsınız. Minnətdaram hər birinizi. İndi isə əziz və dəyərli şəhid valideynlərinə burada olanlarımız var. Çıxış etmək istəyən vaxtı səhnəyə dəvət edirik. Sizə
bütün hamımızı belənçi yığıncaqlarda, belənçi təşkilatlarda mükəmməl bir dənə zəfər günündə yox, bayraq günündə yox, Azərbaycanın müstəqilliyi uğrunda, şəhid olan babalarımızın uğrunda hər gün birliyimizi, qanacağımızı, qabiliyyətimizi, mədəniyyətimizi hər yerdə göstərməliyik. Hər yerdə. Mən bir şəhid anası olaraq 19 yaşında balamı vətən uğrunda şəhid vermişəm. Oğlumun vətən uğrunda şəhid olmağından qürur duyuram. Ona görə ki, vətənin birliyi, dilin, ərazinin birliyi uğrunda mənim özümün, nəvəmin bu məktəbdə oxuduğum nəvəmin azadlığı uğrunda şəhid olub o. Bu illəri Heydər Əliyevin 100 illiyidir. 100 illiyində mən şad oluram ki, sevinirəm ki, Azərbaycan təmiz, müstəqil ərazi birliyinə əhatə olunub. Torpaqlarımız erməni işğalçılarından azad olunub. Şəhid balalarımızın qanı yerdə qalmayıb. Mən ana qürur duyuram. Ancaq bir də, bayaqları burada çıxış eləyən oğlan dedik, bayenli. Onlar burada oynayanda, rəqs eləyəndə, mən az qaldım girib o uşaqların arasından. Şəhid anaları yüzlərlədir, minlərlə şəhid anası var. Onlar kövrəkdir. Yeryüzünə gətirdiyi övladlar yox olub, yox. Arzuları, əməlləri tükənib. Sizin kimi cavanlara baxanda biz, ağıllı, yaxşı hərəkət eləyəndə deyirəm, ay Allah, bu uşağa görə mənim balamın şəhid olmağına dəyər. Ancaq elə övladlar görürəm ki, deyirəm, heyf o mənim balamına. Bunun üçün şəhid olub. Bu yaşayır, bunun anası bundan qürur duyur. Yox. Şəhidlərə layiqətincə qiymət vermək lazımdır. Onlar həyata gül kimi gəlib, heç günün istiliyini hiss eləmədən getdilər. Onlar vətənin birliyi, vətənin dilin birliyi, ərazimizin birliyi, gələcəyimizin birliyi, Azərbaycan mədəniyyəti olan Şuşanın birliyi üçün şəhid olublar. Ona görə də onları həmişə qürurla yad etmək lazımdır. Şəhid analarına heç zər lazımdır. Şirin danışıq, nəvaziş, mətinlik, düzlük, bayrağa hörmət, torpağa hörmət, böyüyə hörmət, çörəyə hörmət lazımdır. Mən başqa bir söz demirəm, mənim nəvəm burada. Bu məktəbdə çıxış eləyə burada oxuyur. Mən özüm də ali təhsilliyəm. Mən istəyirəm ki, indən sonra da həmişə ərazimizin birliyi, Azərbaycanın birliyi uğrunda səylə çalışaq. Anadan olan körpədən düz, dünyadan köçəsək ki, hamı Azərbaycan birliyi uğrunda çalışmalıyıq. Mənim sözüm bu qədər. Əvvəlcə hər kəsi salamlayıram. Bu Sumqayıt Dövlət Texniki Kollecinin rəhbərliyinə, eləcə də bu işi təşkil edən hər kəsə təşəkkür edirəm. Bildiyiniz kimi mənim 2-ci Qarabağ müharibəsində döyüşlərə qatılaraq öz canı ilə, öz qanı ilə vətəni qoruyan oğullardan biri də xüsusi təyinatlı qüvvələrin kəşfiyyatçı snayperi Elçin Hüseynov bu texniki kollecdə təhsil alıb. Mən həmişə balamdan qürur duyurdum. Çox ağıllı, mədəni, savadlı, dünya görüşlü, intellekt bir gənc idi. Bütün bunlarla yanaşı vətəni öz canından əziz bilirdi. Elçin bu texniki kolleci bitirəndən sonra mən ona dedim ki, oğlum, Gömrük Fakültəsini bitirmişdi, onu da qeyd edeyim. Dedim ki, oğlum, oxudun, bitirdin, əsgər getdin, gəldin, indi də səni işlə təmin eləmək lazımdır. Öz ixtisasına uyğun bir fakültədə, yəni bitirdiyin fakültəyə uyğun sənə bir iş düzəldək, işləginə. Baxdı üzümə, dedi, ana, yox. Sən dedin, mən oxudum bu fakültəni, ancaq mən hərbiçi olmaq istəyirəm. Nə qədər elədim, mən onun arzusunun qarşısını kəsə bilmədim. O işğal altında olan torpaqların geri qaytarılmasında var qüvvəsi ilə çalışırdı. Hansı yolla olursa olsun, torpaqlarımızı azad eləməliyik. Ən əsas da alnımıza yazılmış bu qara ləkəni silməliyik, deyirdi. Elçinin devizi belə idi.
Mübariz İbrahimov'un şücaətindən sonra Elçin daha da necə deyim, var qüvvəsi ilə çalışdı. Bir sözü var idi, deyirdi ana, oğul, kişi Mübariz İbrahimov kimi olar. Qorxmadan, ölümün gözünə dik baxa-baxa, bilirdi ki, orada sonu ölümdür, amma getdi bu yolu. Mən bir şeylə təsəlli tapıram ki, Elçin o arzusuna çatdı, bəli. Bir neçə postu azad elədi, bildiyiniz kimi Elçin 500-dən artıq tək-tək erməni məhv eləyib silahlı qüvvələrdə. Mübariz postundan digər posta keçəndə Elçini vurmuşdular, yaralanmışdı. Yaralı-yaralı döyüşmüşdü. Sonra yenidən ikinci dəfə aldığı güllə yarasından şəhadətə ucalmışdı. Anamız qeyd elədi, yəni təkrar eləmək istəmirəm. Mənim bircə arzum var ki, Allah bu balalara, gənclərə xoş gələcək nəsib eləsin. Allah hər birinə zehin açıqlığı versin. İstər oğlan, istər qız, fərq eləmir. Vətəni hər şəxs öz öhdəsinə düşən dərəcədə müdafiə eləsin. Çünki bu torpaqları şəhidlərimiz, qazilərimiz qanları bahasına aldılar. Müqəddəs qanlar tökülən yer bilirsiniz ki, vətəndir. O vətəni bir də işğalçılar zəbt eləməsin, işğal eləməsin deyə hər birimiz uşaqdan böyüyə, yəni mən də bir şəhid anası kimi hazıram. Yəni mən özüm də ehtiyatda olan hərbi qulluqçuyam, pipası olmuşam. Yenə də hazıram bu yaşımda, baxmayaraq ki 50 yaşı tamamlamışam, yenə də hazıram vətənin keşiyində layiqincə xidmət eləməyə. Bircə arzum budur, yenə də təkrar edirəm ki, vətəni sözlə yox, Qarabağ Azərbaycandır deməklə yox, əməldə göstərmək lazımdır. Böylərə hörmətlə yanaşmaq lazımdır. Şəhid analarının dediyimiz kimi qapılarını döymək lazımdır. Yəni bizim maddiyyata ehtiyacımız yoxdur ki, bizim ancaq bir xoş sözə təsəlliyə, yəni ən azından bir gəlir, bir gənc deyir ki, ana, olar mən səni zibili vaparım, tuluyum. Yəni mən ona zibil verənsi deyiləm ki, ancaq mənə qürurdu da bu. Qürurdu ki, mənim oğlum qəhrəmandır. Qəhrəmanın anasına heyrətlə xidmət eləyən oğullar, qızlar var. Çox danışı vaxtınızı almaq istəmirəm. Allah bütün şəhidlərimizin məkanın cənnət ehiş deyiləsin. Ruhları həmişə şad olsun. Mən bu kollecdən həmişə razılıqla getmişəm. Çünki həmişə hər il anım günlərində şəhidlərimiz haqqında çox gözəl tədbirlər təşkil edirlər. Unudulmağa qoymurlar. Bizim burada bir şəhid anamız var. Masə xanım. Təbuhi İmanquliyevin Həsən Quliyevin, üzr istəyirəm, anasıdır. Balası şəhid olandan sonra şeirlər yazmağa başlayıb. Nəinki öz balasına, bütün balalara, bütün şəhidlərə, istər Sumqayıt şəhidləri, istər digər rayonlardan olan şəhidlərimizə şeirlər yazıb. Bugün də çox gözəl bir şeirlə gəlib. Gəlin sözü ona verək. Rəfər çalmış bir ölkədə yaşayırıq şən firavan. Düşmənləri məhv etmişik, yox etmişik zaman zaman. Dalğalanır bayrağımız məğrur məğrur zirvələrdə. İndi sevinç gözyaşları biz görürük ailələrdə. Ey Türkeli, ey dost, düşmən, biz dönürük evimizə. Bayram tonqalları qurun, bayram layiq evimizə. Bayram layiq elimizə. Mən Sumqayıt şəhərindən 44 günlük vətən müharibəsi qəhrəmanı şəhid Həsən Quliyev Səbuhinin anasıyam. Xüsusi təyinatının ən gənc əsgəri şəhid Həsən Quliyev Səbuhinin anasıyam. Çox sağ ol Mətanət bacı, mənim dərd ortağım. Əvvəla hər birinizi salamlayıram, əziz dəyərli şəhid anaları, şəhid ailələri, qazi qardaşlarımız və öz minnətdarlığımı bildirirəm texniki bu məktəbin direktoruna, müəllimlərinə, bütün kollektivə öz minnətdarlığımızı bildiririk. Şəhidlərimizi daima xatırlayırlar, yad edirlər, onlar üçün tədbirlər keçirdirlər. Bu məktəbdən də bir neçə şəhidlərimiz bayaq gördük.
şəhidimiz var, məktəbin məzunlarından da bir neçə şəhidlərimiz var. Bütün şəhid ailələrinə səbir diləyirəm. Bütün şəhidlərin ruhu qarşısında baş əyirəm, mənim əziz bacılarım, analarım, dərd ortaqlarım. Bugün zəfər günüdür. 8 noyabr qələbə günüdür. Bütün xalqımız böyündən kiçiyinə qədər bugün qələbə günün qeyd edir. Artıq torpaqlarımızda bütün bölgələrdə Azərbaycanımızın üç rəngli bayrağı dalğalanır. Bu bizim şəhidlərimizin, qazilərimizin hünərinin nəticəsidir. Rəşadətli ordumuzun, birliyimizin, dövlətimizin, dövlətçiliyimizin nəticəsidir. Əməllərinin nəticəsidir. Azərbaycan xalqı, əziz millətim, dəyərli xalqım, gözümüz aydın. Artıq Azərbaycan bütövləndi. 30 il, ondan da əvvəl 200 ilə yaxın işğalda olan torpaqlarımız nəhayət ki işğaldan azad oldular. Artıq Qarabağ bizimdir, Azərbaycan bizimdir. İndi indən belə bizim ordumuz hələ orada səngərlərdədirlər. Onlar torpağımızın bütövlüyünü qoruyurlar. Onların, şəhidlərimizin, qazilərimizin bizə əmanət etdiyi, gələcək nəslə əmanət etdiyi Azərbaycan torpaqlarını mən ümid eləyirəm ki, bilirəm ki, artıq onu layiqincə qoruyacaqlar və bir qarışını da düşmən tapdağında qoymayacaqlar, düşmənə verməyəcəklər. Yaşasın Azərbaycan, yaşasın rəşadətli ordumuz, yaşasın xalqımız. Sağ olun. Mən onu da deyim ki, qələbə günündə, 8 noyabrda Şuşanın işğaldan azad olunması uğrunda gedən döyüşdə oğlum Səbuhi komandirini neytraldan xilas edərkən məhz bugün qələbə günü şəhid olmuşdur. Şəhidlik zirvəsinə ucalmışdır. Bugün mənim üçün, 8 noyabr mənim üçün həm dəhşətli, ən ağır gün olsa da, amma ən şərəfli, ən gözəl gündür. Çünki bu qələbədə mənim oğlumun da payı var. Mən bununla qürur duyuram. Mən bütün şəhidlərlə və qazilərlə qürur duyuram. Sağ olun. Mən də Nuriyev Salihin anasıyam. Həm şəhid bacısıyam, həm şəhid anasıyam. Orucov Kamranın bacısı Nuriyev Salihin anasıyam. Salih əvvəl mənim evimin qəhrəmanıydı, ailəmizin qəhrəmanıydı, indi Azərbaycanın qəhrəmanıdır. Necə ki, evimizin son beşiydi, bu məktəbin də son beşi şəhididir. Salih buna çox söz danışa bilərim. Mənim məktəbin kollektivinə, direktorlar, minnətdarlığımı bildirirəm, uşaqlara minnətdarlığımı bildirirəm, belə tədbir təşkil edəyənə görə. Gənclərin hamısına uzun ömür, qəşəng günlər arzulayıram, xoş günlər arzulayıram. Allah bundan sonra heç bir anaya acılı göstərməsin. Salih evimizin üç bacının bir qardaşı idi. Evimizin sevinci, fərəhi idi. Məktəb kollektivindən də çox-çox razıyam ki, hər dəfə tədbir olan vaxtda evimizə gəlirlər, yad edirlər bizi, sağ olsunlar, təşəkkür edirəm, hər bir kəsə təşəkkür edirəm. Bu gənclərə də xoşbəxtlik, gözəl günlər arzulayıram. Sağ olun, var olun. Tədbirimiz başa çatır. Sonda isə Yaşa Azərbaycan musiqisi ilə tədbirimizi ikonlaşdırırıq. Tədbirdə iştirak edən hər kəsə təşəkkürlərimi bildirirəm. Biz şanlı olduğumuzun rəşadətini yanıyor.
Kılıçtan her eserin cesaretin meylanı. Ali başkomandan siyasetin meylanı. Düşmanı yaman sandı saç başa gel baytan. Yaşa gel baytan. Yaşa Azerbaycan, yaşa Azerbaycan. Sen de dünya tarihinde yaşa.
Her iki sağa.